Salam, hər vaxtınız xeyirli olsun, əziz izləyicilər və müəllimlər. Bu günləri 29 iyun OTK-nın informatika fənni üçün keçirdiyi sınağın izahına baxırıq. Yalnız Python suallarının izahına təbii ki. Başlayaq elə birinci sualdan. Sualda deyir ki, Python dilində yazılmış proqram icrası nəticəsində ekrana əvvəlcə 2, print A üçün 2-ni yazıram mən bura. Print A üçün 2-ni yazdım burada. Daha sonra deyir ki, sonra isə 120 çap olunur. Bu çox nazik oldu elə bil. X-in ən böyük və ən kiçik qiymətlərini cəmini müəyyən edin. Biz proqrama fikir versək, demək A2 icra olunubsa, dövr 2 dəfə icra olunub. Dövr 2 dəfə icra olunubsa, biz fikir versək, hər dövrdə ədədi 100-ə bölür. Yəni 2 dövrün sonunda alınmış x dəyəri 0 olmalıdır ki, bu şərt ödəməyib print A-nı çap eləsin. Yəni bir növ mənim daxil edə biləcəyim ədəd 4 rəqəmli olmalıdır. X, Y, Z, bir dənə də K qoyum. 4 rəqəmli bir ədəd olacaq ki, bunu ilk öncə A-nı bir vayda artıracaq. X faiz 100 yazıb, demək həmin bu ədədi böləcək 100-ə, qalıq tutaq ki, eləyəcək burada ZK, bunu toplayacaq beynin üzərinə və bunu 100-ə bölüb qalacaq XY. XY-də hər hansı bir 2 rəqəmli natural ədəd olacaq. Dövr davam edəcək, XY böyük kimi 0-dan şərt ödəyir, A-nı bir vayda artırıb A-nı 2 eləyəcək, daha sonra bunu 100-ə bölüb XY toplayacaq, daha sonra bunu da 100-ə bölüb tam hissə olaraq 0-ı götürəcək. Yəni dövrdə dayanacaq, beləcə A-nın qiyməti 2 olmuş olur. Onu demək, XY plus ZK-nın cəmi məndə nəyi verməlidir? B-nin qiymətini. Yəni 120-ni. Yəni onu bildik ki, daxil olunmuş ədəd 4 rəqəmli olacaq. İndi bizdə də ən kiçik, ən böyük istəyir də. Ən kiçik olması üçün mən buranı ən böyük götürməliyəm. Çünki rəqəmlərin ardıcıllığı bu cürdür. Buranı ən böyük götürüb 99 yazıram. Buranı da bacardığım qədər ən kiçik götürməliyəm. Amma nəzərə almalıyam ki, cəmi 120 olsun. Bu da mütləq ki, gəlir 21 ola ki, burada nə olsun? Demək, XY 21 olsun da 99 cəmi 120 eləsin. Yəni ən kiçik ədədim olur məndə neçə? 2199. Ən böyük neçə olacaq? Təbii ki, bunların yerlərini dəyişdirəcəm. 99 ən böyük olduğu üçün qabağa atacağam. Ən kiçik olması üçün də 21-i yazacağam buradan. Cəmi 120 eləsin. Bu da olur məndə neçə? 9921. İndi bunların da cəmi neçə eləyir bizdə? Biri atsam olur 2200. Hardasa 12120 B variantı. Ümid edirəm aydın oldu. Altmış 7-ci sual. Python dilində yazılmış proqram nəticəsini müəyyən edin. Belə bir siyahıdır. S0 verib for j in range, demək 0-dan 8-ə qədər dövr sayı 8-dir, ədədlərimin sayı da 8-dir. Sual verir ki, götürdüyün əgər element 4-dən kiçik bərabərdirsə, j-ni s-in üzərinə topla. Əks halda j-nin demək özün artır. Tamam. Biz diqqət eləsək, burada diqqət eləsək, bu heç bizə adəti olmayacaq. Çünki j burada dövr üçün həmişə 0-dan 8-ə qədər, 8 daxil deyil, ədədlər alacaq. Yəni mən j-ni dövr daxili artırım, azaldım, bunun heç bir adəti yoxdur. Yəni birinci dövr üçün 4 daxil olunur. 4 4-dən kiçik şərt ödəyir. S-i artırır, S-in qiyməti olur 4. 3 götürür, 3 4-dən bir dəqiqə, bu da şərti ödəyir bizdə. Bunu da 3-ü də artırır. Yox, daha doğrusu S-in üzərinə j-ni gəlir, indeksi gəlir. 0 gəlir. 0 plus 0 0 olur. 3 gələndə 3-ün indeksi 1-dir. 1 gəlir, S-in dəyəri olur 1. Gəlir burada bu 0-dır yəqin ki. 0 atır, 0 da şərti ödəyir. Üzərinə gəlir 2 plus 2 yazıram. 7-ni atır, 7 şərti ödəmir. Else yazıb ki, j-ni bərabər elə 7 plus s-in qiyməti. Mən sayğacı bir növ necə deyim, indeksi necə dəyişə bilərəm? Heç cür. Yəni buna fikir vermirəm mən. Heç nə də, hansı ki 4-dən kiçik olacaq, onların indekslərinin cəmini toplayacağam. Onda nə baş verir? Burada 7 şərti ödəmir, 1 ödəyəcək. Bir də 1 təkcə 1 ödəyəcəksən. 5, 9, 6, 4-dən böyükdür. İndi bunların indeks cəmi neçə oldu? Bir də bunlar ödəyirdi. 0, 1, 2, 3 oldu. 3, 4, 7 B variantı. Davam edək. 68-ci sual.
Python ilə yazılmış proqram icrası zamanı giriş verilmiş sətr üçün proqram təyinatını müəyyən eləyin. Demək burada nə iş görür? Bizə deyir ki, götürdüyüm simvolun böyüyü, yəni upper biz bilirik ki, böyüyə çevirir. Əgər kiçikdirsə A-dan və ya böyükdürsə Z-dən. Bu nə deyir bizə? Bizə ona deyir ki, götürdüyün simvol bunun böyük forması, yəni böyüyə çevrilmiş forması böyük hərf deyilsə, ümid edirəm çatdıra bildim fikrimi. Yəni bir növ belə deyək də, götürdüyüm simvol əlifbada yoxdursa, onu remove elə, sillə, daha sonra s.insert onun da indeksinə boşluqla əvəz elə. Yəni bir növ bizə deyir ki, sətirdə bütün simvollar arasında boşluq əlavə edir demir. Sətirdə ancaq hərf və rəqəm olmayan simvollar silir. Rəqəmdən söhbət gedə bilməz burada. Bizə demək deyir ki, A-la Z olmasın, A-la Z arasında yerləşməsin. A-dan kiçik olsun, Z-dən böyük olsun. Yəni bir növ böyük hərf olmasın da, daha doğrusu simvol olmasın, əlifbada yerləşmiş bir simvol olmasın. Çünki kiçik C olsa, bunu çevirir böyük C eləyir, bu şərti ödəyir. Daha doğrusu bu şərti bizdə ödəmir, yəni bu işi görmür. Onda belə çıxır ki, hərflərdən başqa digər simvolların hamısını silir və onları boşluqla əvəz eləyir. Sətirdə bütün rəqəm və hərf simvollarını silir, yox. Sətirdə bütün rəqəm simvollarından başqa digər simvolları silir. Rəqəmdən başqa xeyr. Sətirdə hərf simvollarından başqa digər simvolları silir, cavab eləyir Y variantı. Burada silir deyəndə ki, burada boşluqla əvəz eləyir. Sonra da bunları boşluqla yapışdıranda heç nə qalır da, yəni bir növ silinmiş olur. Yəni Y variantı. 70-ci sual. Python dilində yazılmış proqram nəticəsini müəyyən eləyin. Belə bir sətir verib, bir də B sətri verib. C-də ki, ümid edirəm bu heç nəsiz boşluqdur. D bərabərdir list A. Bunu çevirdi bir siyahıya, hər bir simvolu. Çevirdi, yığdı siyahıya. For i in D yazıb bir simvolları götürəcək. Bizdə sual verəcək ki, götürdüyün simvol B.count. B-dəki sayı sıfırdan fərqlidirsə, yəni B-də varsa, onu neynə? STR ilə həmin simvolun A-dakı indeksini C-yə mənimsət. Yəni C-yə daha doğrusu topla. Gəlin indi biz o işi görək. Demək, hansı ki varsa B-də. Hansı var? 1 var, yox, 5 var, var. 5-i götürəcəm. 5-in indeks mənimsəli 0, 1. Gəldi burada 1-i yapışdırdı C-yə. Baxın, indeksi tapır. İ'nin indeksini, yəni 5-i gəlib atacaq bura. 5-i indeksini, A-dakı indeksini tapır. STR eləyib C-yə toplayır. 1 götürdü. Daha sonra bu xət yoxdur. Yəni B-də yoxdur. Heç bir simvol da yoxdur. 2 var, yoxdur. Demək 0 da yoxdur. 2 var, 2 də yoxdur. Bir də 5 var. Yenə də gələcək, bəli, 5 burada var. İndi A nöqtə indeks 5 yazanda bunun indeksini götürmür. Biz bilirik ki, indeksi nə idi? İlk rast gəlmiş simvolun indeksini götürür. Təkrar 1-i də yapışdırır bura. İndi bizdə də soruşur ki, C-nin uzunluğu 2-yə bərabərdirsə, həqiqətən 2-yə bərabərdir. Bizə deyir ki, C-ni bərabər elə C plus STR len C. 2-ni də yapışdır bunun ardına. Yəni bu len C 2-dir. STR çevirdi bunu, oldu dırnaqda. 1-1 də mənim əlimdə var idi. İndi 1, 1, 2. Cavab neçə elədi? A variantı. Yetmiş 6-cı sual. Python ilə yazılmış proqram nəticəsini müəyyən eləyin. Belə bir qiymətlər verib, demək burada D bərabərdir A yazıb, D-nin qiyməti oldu neçə? 10. B bərabərdir 20, A bərabərdir B. B-nin qiyməti 20-dir. A-nın təkrar qiyməti oldu 20. Onda bu A artıq mənə nə deyil? Lazım deyil. Bunu buradan silirəm. B bərabərdir D. B-nin də yeni qiyməti D-nin qiyməti oldu. D-nin qiyməti də 10-dur. B üçün ilkin dəyər də bu qiymətdə mənə lazım deyil. Mənə çaşdırmasın, ona görə üstünə xətt çəkirəm. Demək 3 dənə dəyərim var. S, D, yox 4 dənə dəyərim var. S, D, A, B. If demək A böyük bərabərdirsə 2B-dən bu şərt ödəyirmi? A 20-dir. 2B 10 eləyir. Bəli, şərt ödəyir, düşür aşağı. B böyükdürmü D-dən? B-nin qiyməti 10-dur, D-nin qiyməti 10-dur. Bu şərt ödəmir, düşür LC-yə. S bərabərdir S plus B. S-in dəyəri oldu 10 idi. Üzərinə bir dənə də B-nin qiyməti 10 gəldi. S oldu 20. Təkrar sual verir ki,
A böyükdürmü D-dən? A-nın qiyməti 20-dir, D-nin qiyməti 10-dur. Şərt ödəyir. S bərabərdir, S vur 2. S-in qiyməti oldu 40. Davam eləyirəm. Demək, buradakı LC-yə düşməyəcək. Həmçinin bu if ödədiyini görüb bu LC-yə də düşməyəcək. Nəticə olaraq print S 40-ı çap eləyəcək. Davam eləyək 82-ci sualdan. Python dilində yazılmış proqram icrası zamanı n-in neçə müxtəlif tam qiymətlərində proqram nəticəsi 5 olar. Proqram nəticəsi deyəndə print i-ni burada çap eləyir. Yəni bu 5 olmalıdır. Və biz fikri versək ki, while-da sual verir ki, i nə qədər ki 0-dan böyükdür, həmçinin f-i də əgər n-dən böyükdürsə, hər dəfəsində i-dən bir vahid çıx. Biz fikir versək ki, i-nin ilkin dəyəri 10-dursa, sonda 5 çap olunubsa, dövr neçə dəfə icra olunub? 5 dəfə icra olunub ki, hər dövrdə 1 çıxıb, sonda şans da şərt ödəməyib. Hansı şərt ödəməyəcək? Zaten 5 qalıbsa, i burada böyük olacaq 0-dan. Bizdə bu şərt ödəməyib. Yəni ki, f-i, bu f-i nə olub? Kiçik olub n-dən. Bu şərt ödəyib ki, while bu şərtini ödəməsin, print i-ni çap eləsin. Tamam. Bu şərtin nə vaxt ödəyir? Bax bu şərti. 5-ci dövrün sonunda. Dövr 5 dəfə icra olunandan sonra. Tamam. Onda burada n daxil olunmuş, demək, n-in neçə müxtəlif tam qiymətlərində bir neçə ədəd daxil olunacaq. Yəni n-in neçə daxil olunmuş qiymətində dövr 5 dəfə icra olunacaq və 5 dəfə dövrün sonunda bu şərt ödəyəcək. N-dən kiçik olacaq. Tamam. Yaxşı. A nədir burada? A burada göndərdiyim i-dir. Demək, burada mən i üçün hansı qiymətləri göndərə bilərəm? Bilirik ki, i 10-dan başlayır. İlk dövr üçün 10 göndərəcəm. Biz bilirik ki, hər bir ədəd üçün mütləq ki 5 dənə dövr icra olunur da, çünki print 5 çapı olmuş. Onda 5 dənə qiymətini atıram bura. 10 atacaq birinci dövrdə. Biri çıxıb alıb 9, biri çıxacaq alacaq 8, 7, 6. Bu qiymətləri atacaq, 5-i atmır da ki, 5 şərti ödəmir bizdə. Aha, bu şərtləri atacaq. Burada da neynir? A vurulsun A yazıb. 10 vurulsun 10 plus 10. Aha. Elə başlayaq ondan. 10 vur 10 eləyir məndə 100. Üzərinə gələcək 10 eləyəcək 110. 110 aldığımız return qiymət n-dən böyükdür ki, n-in daxil olunmuş dəyəri nədir? Mən hələ ki onu bilmirəm. Hədə bu n hansısa qiymət daxil olunub bura. 110 şərti ödəyib, keçib 9-a. 9 vur 9, 81 plus 10, 91. Bu da bu şərti ödəyib. Ta ki gələcəm, bax bu qiymətə. 6 vurulsun 6 eləyir 36. Üzərinə 10 gələcəm, eləyəcək 46. Və sonda alınmış return f1 dəyəri, 46 dəyəri, kiçik olmalıdır n-dən. Aha, n burada nə daxil oluna bilər? Biz görürük ki, 46-dan böyük qiymətlər və ona diqqət eləməliyik ki, bundan bir əvvəlki dövr üçün, yəni 7 vur 7 49 üzərinə gəlinsin 10 eləyəcək məndə neçə? 49. Düz hesabladıqda 6 vur 6 36 46, 7 vur 7 49 üzərinə 10 59. Və mən ona da diqqət eləməliyəm ki, bu 59 bu şərti ödəsin, yəni 59 mən daxil elədiyim n-dən böyük bərabər olsun ki, bu 5-ci dövrə gəlib çıxsın da. Onda belə çıxır ki, 46-dan böyük 59-dan kiçik bərabər. İndi belə neçə dənə ədəd var? Səhv eləmirəmsə 12 dənə belə bir ədəd var. Ya 13 dənə. Demək 47, 48, 49, 50, 51, 52, 53, 54, 55, 56, 57, 58, 59. Bir dəqiqə. 13 çıx daxı bu. Bu şərti ödəməlidir ki, bunu keçsin. Ödəməməsi üçün bundan kiçik olmalıdır. Yəni bu 47-dən başlamalıdır. Hətta 47, 57, 10 olacaq. 2, 12. Y variantı. Ümid edirəm aydın oldu. 83-cü sual. Python dilində yazılmış proqram nəticəsini müəyyən eləyin. N-i 10 verib, S-i 0 verib, for range 1-dən 10-a qədər. Sual verir ki, i burada nə qədər ki kiçik olacaq 5-dən. Aha. Demək, bu bizdə nə iş görür? Bu, səhv eləmirəmsə, açıq tipli blok sxem suallarında belə bir oxşarlar yazırdıq biz. Demək, i nə qədər ki kiçik olacaq 5-dən, hər dəfəsində
S-i bərabər eləyəcəksən S plus mənfi 1 üzərində I plus 1 bölünsün, demək bu nədir? I-nin kvadratı vurulsun 100. Bu ümid edirəm ki, demək mörtəzə deyilsə, bu vurulsun 100 çox güman ki, sürətli olacaq. Onda demək burada I alacaq 1, 2, 3, 4, 5. Hələ ki, bu qiymətləri yazaq. Bunlar üçün hesablayaq. Mənfi 1 üzərində 1 plus 1, 2 müsbət alır. Demək, tək qiymətlərində nə olacaq? Mənfi olmayacaq da, biz onu yadda saxlayaq. Tək qiymətlərində. Mənfi 1 üzərində olacaq 2, bu bunu müsbətə çevirdi. Olacaq sürətdə 100-dür. 100 bölünsün i-nin kvadratı. 1-in kvadratı eləyir 1. S üçün dəyər oldu 100. Üzərinə gələcəm. Demək, burada 2 gəlir. Mənfi 1 üzərində 3 təkdir. Mənfi 1 olacaq. Ona görə plus yox, minus yazacam. Yazdım bura minus. 100 bölünsün. 100 bölünsün. Demək, burada i-nin kvadratı. I-nin kvadratı 2-nin kvadratı eləyəcək 4. Davam edib plus qoyacam. 100 bölünsün. 3-ün kvadratı eləyəcək 9. Yenə də bir də minus qoyub 100 bölünsün 16. Bir dənə də plus qoyacam və buradan yazacam ki 100 bölünsün neçə? 25. Bu oldu bizdə. I 5-dən kiçik bərabər olduğu hallarda. İndi nə vaxt else halı nə vaxt olacaq? Else halı o vaxt olacaq ki, bizdə demək 5-dən böyük qiymətlər, yəni 6, 7, 8 və 9. Diqqət edəcək, 10 qiymətini almır. Burada da nə yazır? S bərabərdir S plus mənfi 1 üzərində I. Demək, bu dəfə bizdə cütlərdə şərt ödəyəcək ki, müsbət olacaq. Bunu biz işarə eləyək. Cütlərdə 6 və 8-də. Təklərdə nə olacaq, amma mənfi olacaq qarşısı. Burada da yazıb ki, 10 çıxılsın I kvadratı vurulsun 100. Bir növ bu, səhv eləmirəmsə, elə 0 qiymət verəcək. Yoxlayaq yenə də. Bura kimi bu şərt ödədi, if şərti. Else halında nə olacaq? Birinci 6 üçün. S-in dəyərini hələ ki, bu qalsın öz yerində. Mənfi 1 üzərində 6 müsbətə çevirdi. 10 çıxılsın 6 eləyəcək 4. 4-ün kvadratı 16. 100 bölünsün 16. 100 bölü 16. Daha sonra 7 qiyməti üçün mənfi 1 üzərində 7 təkdir, mənfi olacaq. 7, 10 çıxılsın 7 eləyəcək, 3, 9 eləyəcək. Bu da 100 bölünsün 9-dur. Daha sonra yenə plusu qoyacam. 8 gələcək. 10 çıx 8, 2. Bunun kvadratı 4 olacaq. Yuxarıda da 100'ü yazacam. Yenə də bir dənə mənfini yazacam. 9, 10 çıx 9, 1 eləyəcək. Yuxarıda da 100 eləyəcək. İndi bunların cəmi bizdə nə olacaq? Bir dənə diqqət eləsək. Demək, burada bu müsbətdir, qarşısı bu mənfidir. Bunlar getdi. Bu müsbətdir, bu mənfidir. Bu da getdi. Bu müsbətdir, bu mənfidir. Bu da gedir. Bununla bu da gedir. Yerdə qalır 100 bölünsün neçə? 25. Bunun da qiyməti neçə edir bizdə? 4. Ümid edirəm bir səhvliyə yol vermədik. 84-cü sual. Python dilində yazılmış proqram icrası zamanı girişə 3 daxil edilərsə, x bərabərdir int input. Biz həmişə belə demişik ki, daxil edilirsə x axtarıram. Və printdə nə istəyirsə ona baxıram. Nəticəsini müəyyən eləyin. Nəticədə bizdə f, y, x qiymətini istəyir. Burada y bərabərdir. 3'ü çevirir s-yə, dırnaqda 3 olur. Və gəlir burada gəlir. F, x, y dəyərini atır. Alt proqrama qoyur qiyməti, yəni. Demək ki, burada x-in dəyəri olur 3. X-in dəyəri olur 3. Amma biz diqqət eləsək, bizə lazım ola biləcək dəyər print f, y, x-dir. Yəni, y-in dəyərini atacam mən x üçün. Yəni, bu olacaq dırnaqda 3. X-in dəyərini də atacam y üçün. X-in dəyəri də məndə 3'dür. İndi bunu hesablayıb nəticəni çap eləyəcəm. Yazıb ki, a bərabərdir s deyir y. Bunu çevirdi, oldu dırnaqda 3 plus 3. Bu oldu məndə dırnaqda 3, 5. A-nın dəyəri oldu bu cür. Y bərabərdir x plus a. Demək, y, yəni bu y bərabər edir. X burada dırnaqda 3 idi. Üzərinə a-nı gəlir, olur dırnaqda 3, 3, 5. Daha sonra nə deyir? Daha sonra onu deyir ki, return x plus y. X-in dəyəri də burada
3 idi. Y-in dəyəri də 3, 3, 5-dir. Bunlar da eləyir məndə 3, 3, bir dənə də 3, bir dənə də 5. Ki bizdən də 10 istəyirdi. Nəticə olur bu cür. Səksən səkkizinci sual. Klaviaturadan daxil edilmiş natural ədədin hər bir cüt rəqəmindən əvvəl yerləşən tək rəqəmini bir vahid azaldaraq. Demək, hər bir cüt rəqəmindən əvvəl yerləşən tək rəqəmini bir vahid azaldaraq alınan yeni ədədi çap edən proqram. Hansı ki, elə bir rəqəmdir ki, ondan sonraki gəlmiş rəqəm cüt olacaq və həmin bu rəqəmdə tək olacaq. O tək rəqəmdə bir vahid azaldacam. Onda biz demişik ki, proqramı yazarkən 3 mərhələdən ibarətdir. Bir, sualı anlamaq. Sualı anladım. 2, kodu yazarkən nələrdən istifadə edəcəm, onu beynimdə bir növ neyləmək, qurmaq. İndi beynimdə otur qururam ki, sual verərəm ki, götürdüyüm əgər ki, rəqəm təkdirsə və ondan sonra gəlmiş rəqəm cütdürsə, bu halda həmin bu tək rəqəmini bir vahidi azalt, S sətrinə yapışdır. Daha sonra deyəcəm ki, alınmış sətrin ilkin dəyəri sıfırdırsa, ilkin bir növ elementi sıfırdırsa, yəni ki, burada 1 çıxılsın, 1 sıfır elib, ona görə yazdım. Sıfırdırsa, bunu 1-dən başladıb çap eləyəcəm. Sıfır deyilsə, olduğu kimi çap eləyəcəm. Keçək, kodun yazaq bunu. İlk öncə bir qiymət daxil edirəm, ədəd olsun, input. Dediyim kimi, yenə də bir dənə S sətri götürəcəm buradan. Range ilə gedəcəm, çünki mən o sualı verəcəm ki, ona götürdüyüm, yəni bir növ növbəti elementi müraciət etməyim üçün mütləq ki, indeksdən getməliyəm. If sual verəcəm ki, int A-nın i-nci simvolu təkdirsə, faiz 2 bərabərdirsə 1-ə and int A-nın i plus 1-ci növbəti bir ədədin tam tipi cütdürsə ki, bu şərti məndə ödəyir. Bu halda neynə? Həmin simvolu bir vahid azalt S-ə mənimsədir. Yəni, S plus bərabərdir elə nə? Int bu cür yazıram. Demək, int A-i çıxılsın 1. Amma bunun S dəyər forması ki, birində daxil elədiyim ilkin dəyər S dəyərdir. Bunu da çevirdim nəyə? S dəyərə. Əks halda bu şərti ödəmirsə, bir dəqiqə, bu şərti ödəmirsə nə edəcəm? Heç nədə olduğu kimi qalsın. Yəni, S plus bərabərdir. Neynəsin? A-i-ni olduğu kimi atsın. Bu arada mən demişəm ki, burada neçə vahid artırıramsa, həmin vahid qədər çıxmalıyam. İndi elə belə nümunə verək buradan. Görək ki, həqiqətən düz işləyirmi? 1, 2, 3, 4, 5 olsun. Demək, 1 ki, bu şərti ödəyir, ədəd özü təkdir, ondan sonra gəlmiş cütdür. Yəni, imtahanda da bu cür yoxlaya bilərsiniz ki, məndə orada çalışdırmağa bir şey olmur, bu cür yazıb yoxlamaq olar. Ondan sonra gəlmiş ədəd cütdür, şərti ödəyir. Həmin bu i-ni mən neynirəm? Çıxıb sıfırı yapışdırıram buna, okey. Gəlir 2-ni götürür, 2 bu şərti ödəmir, olduğu kimi yapışdırır. 2-ni atdı bura. Gəlir 3-ü götürür, 3 bu, bəli, bu şərti ödəyir. 3 özü təkdir, ondan sonraki gəlmiş 4 cütdür. 3-ü bir vahid azalır, olur 2. 4 bu şərti ödəmir, olduğu kimi qalır. 5 də ki, bu şərti ümumiyyət 5-i görmür, çünki len A-1-ə qədər, 4-ə qədər davam eləmişəm. Aha. Onda belə çıxır ki, bu şərti görmürsə, daha doğrusu buradakı son rəqəmini görmürsə, bir növ mən bunu çalışdırsam, son rəqəmini əlavə etməmiş olur. Onda burada mən nə edəcəm? S-i bərabər eləyəcəm. S plus A-nın sonuncu elementini də bunun üzərinə neynə əlavə gəl. Və bir də o sual verəcəm ki, if S-in ilkin dəyəri 0-cı indeksi bərabərdirsə 0-a, ki, orada 0 olanda 0-ı silmişdir. Yəni, 0-dan başlayan bir ədəd olmadığına görə print nəyi çap eləyəcəm? S-də 1-dən, yəni birinci indeksdən sonraki elementləri çap eləsin. Else halında isə S-i neynəsin? Olduğu kimi çap eləsin. Print S. İndi mən bura nümunə verirəm. Şərtdəki nümunəni verək. 145, 380, 234. 145, 380, 234.
Düz verdik də nümunəni. 380, 234. Nəticədə nə çıxarıb? 452, 80, 224. 452, 80, 224. Ümid edirəm aydın oldu. Davam edən 89-cu sualla. Klaviaturanın aralarında bir boşluq olmalıda sözlərin ibarət sətr daxil edilir. Bu sözlərdən uzunluğu tək ədəd olanlarının yerləşmə ardıcıllığına görə artan sıra əmələ gətirdiyini yoxlayan proqramın Python dilində yazın. Tamam. Bizə deyir ki, sənə bir sətir verəcəm. Oradakı sözlərin, tək uzunluqlu sözlər əgər artan sıra yaradıbsa yes desin, yaratmıyorsa no desin. Yəni, nanəli cütdür, bundan işim yoxdur. Çayın uzunluğu 3-dür, ətirlidir sözün uzunluğu 9-dur. Və həqiqətən təklər ardıcıldır və buna yer çıxarıb. Onda belə çıxır ki, mən bir boşluğa görə split edib yığacam siyahıya sözləri. Tək uzunluqlarını da yığacam başqa bir siyahıya. Sonra deyəcəm ki, bu siyahı bərabərdirsə sorted həmin o siyahıya. Demək ki, hamısı artan şəkildə düzülüb. Bu zaman nə etsin? Print yes çıxarsın, əks halda print no-nu çıxarsın. Keçək yazaq kodun. A bərabərdir input. Bir dənə də base siyahısı götürürəm. Bir formla bunun daxilini gəzirəm mən. If sual verirəm ki, len i, yəni götürdüyüm sözün uzunluğu bərabərdirsə nəyə? Daha doğrusu bərabərdirsə yox, faiz 2 bərabərdirsə 1-ə, yəni təkdirsə, bunu əlavə elə. B.append len i-ni b-yə əlavə elə. Əlavə etdikdən sonra sonda sual verir ki, if b bərabərdirsə sorted b-yə. Sort b yox, sorted b. Sort b bizdə dəyər qaytarmayan funksiyadır. Bu yazsam onu no çıxaracaq. Sorted b yazıram ki, bu həqiqətən bir dəyər qaytarır ki, yəni siyahını ardıcıl şəkildə düzür. Və mən də sual verirəm ki, ardıcıl düzülmüş bu şəkildəki siyahı yığdığım siyahı ilə eynidirsə, demək hamısı artan sıra ilə daxil olunub. Print yes desin. Əks halda print no. Bunu çalışdırsaq, demək nar, alma, armud nə çıxartmalıdır? Y çıxarmalıdır da 3, 5 yes. Ümid edirəm aydın oldu. Bu da 2 blok sxemdir. Sağ olun, növbəti videolarda görüşənədək.